Dünya güneşin ətrafında fırlananda hava çox isti idi. Güneş başqa ölkələri də isitməyə qərar verdi. O, buludların arxasında gizləndi. Bu zaman buludlar peyda oldu. Soyuq küləklər əsməyə başladı. Ara vermədən əsirdi soyuq küləklər, şimşəklər çaxmağa başladı. Ara vermədən çaxan şimşəklərdən gökyüzündə işıqlar yanıb sönürdü. Saralmış payız yarpaqları yerə tökülməyə başladı. Ara vermədən güclü yağışlar yağırdı. Soyuq havaya dözə bilməyən quşlar isti ölkələrə getməyə qərar verdilər. Yağışdan sonra torpaqdan balaca göbələklər boylandı. İcma uşaqları ana təbiətin hədiyyəsi olan balaca göbələkləri toplamağa başladı. İcma uşaqları payız fəslini çox sevdilər və əyləndilər. Payızın gəlişi onların kiçik, saf qəlblərinə, ruhlarına sevinç gətirdi. Gəlin, gəlin uşaqlar, gəlin meşəyə gedək. Gəlin, gəlin uşaqlar, gəlin meşəyə gedək. Ağacların altında bitir çoxlu göbələk. Ağacların altında bitir çoxlu göbələk.